əziz dostlar, hər vaxtınız xeyir olsun. Hər birinizə salamlar. Gedirik Orxanı götürməyə. Bu günləri gedəcəyik. Sədəqəyə. Mən keçəcəyəm Rusiyaya. Alvindən Orxan Abahir Azərbaycanda qalacaq. Mən keçmişəm artıq papağa. Yavaş yavaş hazırlaşıram. Sağlıq olsun, mən yemə götürəcəyik yaxın zamanlarda. İndi də orca keçirəm. Bu tağlı köyünə necə zakaz eləyirəm. Açılmaz gönlüm gözüm, quruyar sözdən izin, qalmaz şanım izin. Mən Orxanı zəng eləmək üçün edəyəm, zəng eləyəm. Orik. Qapıdayıq biz. Yaxşı. Hal-hazırda Alvin özü üçün kofre düzəldi. Dan nə boşik şofirlər kimi termosdan gezdirir maşında. Elişimizin baş sponsoru olan Mac Coffee-yə xüsusi təşəkkürümüzü bildiririk. Biz azan verilir bu arada. Biraz azan səsinə qulaq asaq. Salam Orxan müəllim, hər vaxtınız xeyir. Ülvanız. Ülvi yoxdur. Qarışdırdın? Təhlükəsizlik kəməri. Xeyr, heç vaxt təhlükəsizlik. Bu kəmərdən həmişə istifadə edəyik. Başlayayım davamını, yalnızca başlamışıq da. Ya Orxan başlasın da, elə hər dəfə səndə fərqlə. Kamera fırlasın. Hər vaxtınız xeyir əziz izləyicilərimiz. Yoldayıq, uzaq bir yola gedirik. Yolumuz Sədəqəyədir. Biz hal-hazırda haradayıq? Location, dring dring dring. Biz hal-hazırda ekologiya postundayıq, propqadır, görmədiyimiz kimi. Yəqin ki, sizin hamımıza maraqlıdı ki, mən, Alvin, Orxan, biz necə tanış olmuşuq? Yəni. Yox, heç kimə maraqlı deyil. Məncə də heç kimə maraqlı deyil. Radioya xod verir. Açılmaz gönlüm gözüm, quruyar sözləni. Bu yaxınlarda remont videosu paylaşacaq. Bu isə günlük vlog. İnstagramda bizi izləyək. Sən neyi bileyim mən? Bu tormuz vermək qabiliyyəti yoxdur. Bu nə propka deyə bu vaxtı? Zaman 6 işdən çıxır. Acıqını taxıb talini yandırın. Sən bura neyim görmürəm. Gözdə də dayı, bana nə olar? Ay dayı, kepkanın maşında, papağla, oturmazda. 2-2 CGI Mercedes sürür. Tam eləm dış bir dənə patpresi sildə. Gedə-gedə, sən o çıx belə. Jaq-jaq. Olsa ölürsünüz hamız xəstəlikdən. Aa, Tamerla, bütün biləcəri sən baxır, Tamerla, deyirəm, bu cicdi nədir? Mən baxışam, bu verin, Tamer. Bir vedrə su verin, Tamer. Gedər yüzü kvara. Orxan, mən oradan çəkəndə elə burnum qəşək düşdü. Bakı-Sumqayıt yolunun Bakı-Sumqayıt yolundayıq. Skosteyr. Gördüyünüz kimi əz tamaşaçılarımız hal-hazırda bizim benzinimiz azdır. Siz DJ Tura Laftosta Felislə bax. Hal-hazırda Ceyran Batandayıq. Burada Ceyran batır, tamam. O vaxtı burada Ceyranlar batır. Mən də dirət oturdum. Yox, gəl elə də qalan. Sən deyirsən çatacaq, mən də çatmayacaq. Az petrola kimi əgər benzin çatsa, mən maşından düşəcəm 2 kilometr. Maşının tempi ilə eyni yerdə qaçacaq. Mən qaçacaq, bunlar məni çəkəcək. Yox, əgər çatmasa benzin, mən bunları çəkəcəm elə. Problem de, mən razı. Mən də razı. Mən də razı. Alan razı, satan razı. Alvin əzə üçün kofi düzəldi. Tır şofirdi, dənə boşuqdi. Sizə vermirəm də. Buyur Orxan müəllim. Sizi sükana dəvət edirik. Gərək 3 dənə qatardım. Bəli dostlar, biz artıq 5 parmağa çatmışıq. Bunu da çək. Bizimimiz hələ var, hələ yaxşıdır. Bağ başı, laf artıq deyim 50 kilometr olur. Bəlkə də heç bu bir şkalada düşmədi, iki şkalada qaldı. Yəni bu deməkdir ki, belə çıxır ki... Belə çıxır ki, əlbini tutmuş alır! Orxan mənə söz verib ki, sən dənə qəşək lülə aladın. Onda düşək lülə alaq gələk. Sən də gəldin. Mən nə gələm ki? Üçümüz də gəldik. Aa, pulu verəm mən də düşməli. Tam bir ay gələcək. Heybi yox, heybi yox. Nəyindən yiyirsiniz? Balıq var, toyuq var, lülə var. Nə istəyirsən? Nə bilim, lülə. Lülə sən. 5 barmaq hanı, 5 barmaq görünmür. Soğan vursun. Bu hər şey vur. We'll be right back.
yenə sənə qurban. İstəsən bu canımı al, yenə sənə qurban. Beləliklə biz zapravkaya çatırıq. Zapravka qabağımızdadır. Benzin ışığı da yandı. Burada da benzin ışığı yandı. Və biz qalib gəldik. Nə az, nə çox deyirəm sizdə. Bəxt var da. Nə bəxt ola, bundan bəlkə bir 15-20 kilometrə gəlmək olar, ən azından hələ. Bu da zapravkamız və biz zapravkaya çata bildik həmin benzinlə. Bir haradasa 2-3 saatdən sonra mən baba tərləyəcəyimi hiss edirəm. Hələ azdır benzinimizi vururuz. 20 manatlıq benzin. Nə istər keçirdirsən, ucuzmuş bir şəxs kimi. Nə istər keçirdirsən. Heç bir şey. O qaçmaq var, o 2 kilometr. Qabağımızda qaçmaq. Hədə biz qabağımızda qaçmaq. Sən yolu işıqlandıra bir. Anam, bir abı çıldı, zarafasız. Uduzdun, uduzdun Elvin, uduzdun. Çok ışıqlı yoldu, ışıqları söndürən kimi yol ap aydınlıq olur. Işıqları söndür bir dənə. Elvin, hara gedim Elvin? Çöllü bir yabanlıqdır. Bir dənə ışıqları söndür təmiz. Eşən. Aşım azmışıq konkret sərhədi. Azmışıq dostlar, sərhədi tapanmıyıq. Bayraqdan qurum tava yolda ona girdik, bura girdik. Fırana fırana qalmışıq. Yolları dəyişiblər əmələ başında, qazıntı işləri gedib, çöllü bir yabanlıq. You have gone off route. O maşın üçün marqatda. You have gone off route. Salam belək var. Salam belək var, axşamınız xeyir. Sədəkə necə gedə bilərik? Yol yoxdur axı orada, var idi. Hələ, hə, çox. Yolu səhv gəlmişik, indi qayıtırıq. Mən deyirəm sizə ki, bu yolu idi, mən bu yolla gelmişəm. Gördünüz yenə, mən deyənə qarşı qudur. Gördünüz mü abi? Sən dediyi yolla biz bir o tərəfə gedirdik. Bu qabağımızda olan avtomobil, taksi 09-40-BH-722. Sağ olsun, yolu bizə başa saldı. Bəli, gördüyünüz kimi biz gəldik Rusiyanın Azərbaycanla olan sərhəddinə çatdıq. Q. İndi Orxan maşını saxlayır. Paşa ilə əmmi almaya gidiyoruz. Anlaşıldı mı? Orxan, saat neçədir? Saat 2 işləyib 10 dəqiqə. Amelan gözləyir, sərhəddən gəlsin. Amelan oradan gəlib girəcək burdan maşının içində. Vav, wow, Tamerlan zərhətli söküb gəlir. Haradasan? Küsürəm, tamam. Ya, mədəd, nərdəsin mədəd? Nərdəsən? Birəm bu su keçdim, neutralı keçirəm, bir də Azərbaycanlı keçirəm, gəlirəm də. Burdan bizi izləyənlərə nə demək istəyirsən? Heç nə, ürək sözlərimi deyirəm, Allah'ım sözlərimi sağlasın. Kısaca, burada iki nə qardaş var, onu da şey demişəm, gün kimi oğlanlara follow olurlar, Instagram. Sözü yarım çıxqam. Tamerlan başıma dönür. Demək ki, ora keçəndən sonra onların vaxtı ilə bizim vaxtımız bir deyil. Bir deyil, da məlum məsələ. Da bunu orda... Onlar bir saat bizdən daldılar. Ayo, yeriniz məlumat oldu, mənə çaycat içdi mənə edim. O vaxtı İsmail idi, onu qaçırmışdım maşının dalıydı. İndi də qaçır. Aaa, qaçmaq demişəni, mən qaçmalıyım. Çək, çək, gəldim. Ha, aç qapı, işitləşmə də, gəl. Tamerlan. Tamerlan. Hay Tamerlan, narahat olma, biz de bunu kaçırdacıyız. Doğrudan da, o da var. Elvin, seni ben böyle değil. Bekarsan, sen kaçanda ben süreceğim başta. Sen de öyle ya. Abi, ben neter kaçacağım, ben bu soru. Ben o da, kutkan güyüm. Bura çöl. Bak bu iki tane oğlan. Yani dedi ki, benzin çatacak, sen dürün çatmayacak. Çöllüydü ya burası. Dəxli de yoktu. Sen dörem şıkı. 2 kilometre ha. 2, rovun 2 olanda. Deyəcəyəm. Sən aşağı, 2-dən az olsa, bax, doğrudan da... Bax, 2-dən az olsa, narahat olma. Monitora bax, dinə, vup, Elvin yoxa çıxdı. Qaç, qaç, qaç. Mən sənə neyləmişəm, ay, bəri bax, bəri bax. Mən də gözəl demişəm Mən sənə neyləmişəm Ay, bəri bax, bəri bax Sənə ulduz deyiblər Mən də gözəl demişəm Borc Oy, qoy borcu olsun
Mən 2 kilometr qaçdım. Siz məndən də çox qaçasınız. Amma mən sənə bir söz deyim. Bizə nəsil olsa, bu bizə başımıza oynasar. Biz dursaq məcdə, bu bizə gəlir bizə. Mən şu anda Surxana heçə piyadı götürdürəli. 1200. 1200, 1200. 800 metr qalıb, nə qalıb ki? 2 kilometrə yaxınlaşırıq, az qalıb. Aya, deyən lazım idi mərtəkəyi. Gərək 1 kilometr deyək, deyək, yazıq deyək. Bu? Sənə mənə yazığım gəlir, Allah haqqı. 2 kilometr. Ha, özü deməyiz, boşu odanı. Nə olsun, nə özü? Dindir, biz gərək biraz da insaflı olardıq da. O cəhəl, özü bedbək xəstə deyək. Oba! Artıq 11 dəqiqədə qaçır. Məsələ, sən o 11 dəqiqəyə. Qaç, son 50-60 metrin qalıb, tez qaç. 50-60 metrin qalıb, qaç, qaç, qaç. Neyi var, qaç, sənə, 50-60 metrin siqnallayacaq. Qoy üstünə. 2 kilometr oldu. 2 kilometr oldu. Alay, Allah. Baxın, dostlar. 2 kilometr. Dınmışam. Ayaqların necədir? Ellərim damlamış. Sən gəlin lazım idi, məzgir bizlə. 2 kilometr. Elvin yanında İsmail'də, mən sənə dedim, sən qaçırdıcıyam. Qabağımda qaçıcaysan. Montajda və o videonda qoy, o sözü qoy gindən aşağıya, yaxşı? Sən mən sürdürdüm, məsələn, maşına elə üçün, hə? Mənə tam eləndim əsəndən. Yox, Orxan demiş ki, sən bizim üçün neysə eləsən indi, bizə belə bir şey. Allah, sən mənə şubalarından bunu sabitlikdən sonra qanıya piyada götürdürər sənə. Buna acığım çox pis çıxacaq. Əb, sənə zastar bir sələdi, yox. Sən özün dedin mərcə girək, mərcə özün dedin, mərcə girək də özün dedin. Şərti özün qoydun. Ha, özün qoymsan da şərti, biz neyin niyə sənin üçün? Qoymazdın. Uduzdum, qaçdım, sözümün üstündə durdum. Halal olsun, bu da elə böyük bir şeydir. Açılmaz körün gözü, qurulyar sözdən izin, qalmaz şanın izin, məhəbbət olmayanda. Saat 5-in yarısıdır, biz 5 parmaq birindəyik. Gəl bir şey 5 parmağa. Sözdən izin, qalmaz şanın izin, məhəbbət olmayanda. Saçmıram, limon özü yiyirəm. Salam dostlar, artıq səhər 05:55-dir, çatmışıq, bizdəyik, indi mən düşürəm, sonra Alvin gir gedəcək evlərinə. Bəli, biz gedəcək evə, dedi elə burada da sağollaşaq, 05:55. Bugünlük videomuz yekunlaşdı, bu videomuzun sonu da artıq. Bizi Instagramda izləməyi unutmayın, gül kimi oğlanlar yazıb bizi tapa bilərsiniz. Videolarımızın tam versiyasına YouTube kanalımıza baxar bilərsiniz. Və abunə olmağı qətiyyən unutmayın, aşağıda zınqırov işarəsi var, zvanok, kalokolçik. Onu da basın, ən birinci videolarımız sizə gəlsin. Bugünkü vlogumuz, ümidvaram, sizin xoşunuza gəldi. Sadəcə günlük vlog teması, yəni sırf gəzdik, çəkdik, sizə maraqlı olar, olmaz. Belə də ki, maraqlıdırsa baxın, əla şərh yazın. Maraqsızdırsa niyə baxırsınız, vaxtınızı yəni itirməyin. Bir də onu deyim ki, nəsə deyəcəkdim. Mən nə deyəcəkdim? Mən nə deyəcəkdim? Sən beynim, mən beynim. Sən bilirsən, ne bir nə deyəcəkdim, mən nə mi sənə deyəcəkdim? Mən nə deyəcəkdim? Stafı bas bir dənə. Mən nə deyəcəkdim? Bir dəqiqə gözdə fikirləşim, bəlkə bildim. Səhərə kimi buradayıq, saat 05:57 artıq. Bizi Instagramda izləməyi unutmayın, şəxsi profillərimiz. Orxan Abahir, Mahmud Avqram, Tamirlan Səfər. Bizi izləyin, Şəfiqən də 604. Bir də yazılacaq Şəfiqə 604. Bəli, maşınımızın Instagram səhvəsi. Özünüzə yaxşı baxın, özünüzdən müqayət olun. Gələn videolarımızla görüşənə dək. Sağ olun. Sağ olun. Şəhə? Hədə Qardaş, sən mət olmasın. Saat 6 deyim mən sənə. Sağolaşdıq sudur, kamerayla arxada. Orada iki nəçəyindir. Götür də, götür. Mənə qulağa sək, tamirlən, bateriyan bu biri qalıb. Bateriyan biri qalıb. Gəl telefonu, xarabavı. Xarabada, iPhone 7 plus xarabada. Qulağa. iPhone 7 plus 128 GB.